İşğaldan azad edilən rayonlarda peşə təhsili müəssisəsi tikiləcək. Bunu Füzulidən Mirzə Uluğbəy adına bir nömrəli tam orta məktəbdə jurnalistlərə açıqlamasında Elm və Təhsil Naziri Emin Əmrullayev deyib. Nazir azad olunan digər rayonlarda da yaradılacaq təhsil infrastrukturundan danışıb. Bu il Şuşada məktəb istifadəyə veriləcək. Tədris ilinin sonuna kimi Zabux qəsəbəsi də təhsilə qoşulacaq. Zabux qəsəbəsində də 100-dən artıq şagirdin bu tədrisinin sonuna qədər təhsilə qoşulacağını inanırıq. Bu il ərzində daha çox yəqin ki, biz Şuşa şəhərində olan bir sayılı məktəbin açılışını və o cümlədən orada tədrisin ikinci yarım ildən təşkilini də inşallah ki gözləyirik. Füzuli şəhərində təməli qoyulan peşə təhsili liseyinin layihələndirmə işi bitib. Noyabr ayından tikinti işlərinə başlanılacaq. Bundan başqa işğaldan azad edilən ərazilərdə 8 peşə təhsil müəssisəsi də tikiləcək. Bunların hər biri böyük həcmli komplekslər olacaq. Bunlardan birincisi artıq təməli cənab prezident tərəfindən qoyulub. Bu Füzuli rayonunda yerləşən peşə təhsil liseyidir. Bu proses layihələndirmə işi bitib və noyabr ayından tikinti işinə başlayıb. Yəqin ki 24 ay ərzində bitməsini proqnozlaşdırırıq. O cümlədən Şuşa şəhərində də növbəti yəqin mərhələdə Şuşa şəhərində bu proses olacaq. Qeyd edək ki, digər işğaldan azad olunan rayonlarda da məktəb tikintisi, təhsil infrastrukturunun yaradılması istiqamətində işlər davam etdirilir. Emin Babayev, Nüşabə Hidayət qızı, Space Xəbər Füzuli.